Müğənni Manaf Ağayev Bakı Şəhər Baş Polis İdarəsinə aparılıb. Oxuaz xəbər verir ki, o televiziya verilişlərindən birində işlətdiyi ifadəyə görə Bakı Şəhər Baş Polis İdarəsinə dəvət olunub. İdarədə Ağayevlə profilaktik söhbət aparılaraq sərbəst buraxılıb. O etdiyi hərəkətindən peşman olduğunu bildirərək üzrxaqlıq edib. Bakı Şəhər Baş Polis İdarəsinin mətbuat xidmətinin rəisi polis mayoru Elşad Hacıyev faktı təsdiq edib. Xatırladaq ki, bir müddət əvvəl müğənni Manaf Ağayev televiziya verilişlərindən birində qonaq olarkən qalmaqalı fikirlər səsləndirib. Aparıcının qadın sizi hansı həddə çatdırmalıdır ki, ona əl qaldırasın sualına, Ağayev belə göründüyümə baxmayın, bir kəlmə sözə görə baş kəsərəm, ailəm mənə yaxşı tanıyır fikirlərini səsləndirib.